Yeni bir videodan hamza salam. Duşa girdim, çıxdım, maska elədim üzümə, baxım elədim, bir də saçımı fenləyirdim. Çünki bu dəfə bir fərqli fenləmək istədim. Mən bu feni çoxdan almışam. Bu Philips'in fenidir. Şu ama istifadə etmirdim. Çünki çox etməməyin səbəbi isə biraz zəif olması. Əvvəlki fenim uşa hər tərəfi sökülüb dağılıb, amma yenə də hər dondan istifadə edirəm. Çünki qışda istəyirəm saçlarım tez qurusun. O da çox güclüdür. Bu isə o qədər güclü deyil. Ona görə yay gəldiyinə görə istədim ki, buna da bir şans verim. Yəni artıq buna öyrəşim, öyrəşdirim özümü. Bir də bunun belə başlıqları var. 3 ədəd indi ikisi yanımdadır. Biri belə başlığıdır, biri belədir. Bu hətta belə açılır. Bir də topuş bir başlığı var. Amma mən başlıqlarını da istifadə edə bilmirəm. Əslində bunlar biraz bacarıq tələb eləyir. Biraz da saçın qurursan asılı. Mənim saçım yəni çox düz olduğu üçün buruq ümumiyyətlə qalmır. İstədim bununla biraz belə buruğum, biraz havalı olsun. Birinci qəşək qalır, sonra açılır yəni. Belə oldu. Bir də bu hissələrinə biraz həcm vermək istədim. Dedim heç olmasa nələrsə üçünsə istifadə edə bilim yəni orada qalmasın və artıq keçim bu fenə. İndi isə yeməyimi yeyəcəm, sonra hazırlaşacağım. İstəyirəm mama gəlib onunla birlikdə mola gedərəm bəlkə. Kursum qutarıb ona görə darıxıram, eləməyə bir şey yoxdur. Ona görə də fikirləşdim, gedim biraz gəzim, baxım. Hansınla gedərəm bilmirəm. Qərar verəcəm birazdan. Gəldik, biraz gəzdik. Heç nə yoxdur sizdə. İndi oturduq, çay içdik, sonra gedəcəm evə. Mesajdan götürməyə. Geyindim, hazırlaşdım, idmana gedirəm bugün. Moldan sonra çəkmədim. Çünki evə gəldim, yemək yedik. Elə çıxdıq, bu ətrafda gəzdik. Yəni elə bir şey eləmədim, ona görə açmadım kameranı. Bugün də səhər zavtırk elədim, indi də hazırlaşıb idmana gedirəm. Və idmandan çıxdım, gedirəm evə. İdmana gəldikdən sonra biraz evləri səliqəyə saldım, toz aldım, sisos da işlədi. Sonra serialıma baxdım, hər gün çalışıram, yəni bir serialına baxdım. Sonra da saat 5-də imtihanım idi. Yəni keçən imtihanı vermişdim, yazılı imtihanı və onun speaking hissəsi qalmışdı, danışıq hissəsi. Onu da getdim, imtihan verdim, onsuz 5-10 dəqiqəlik, 5-10 dəqiqə çəkir. Sarinkanı gətirdim, gəldim evə. İşlərimdə bəziləri qalmışdı, əsas qabları maşına qoymalıydım. Onları elədim, indi gəlib oturmuşam balkonda, Elkin gələnə qədər istəyirəm biraz edit edeyim, sabaha çatdırsam video qoyacam. İlkin uşa gəlir, mən də ona kimi istəyirəm, yəni yemək olsun da hazırdır, isinməyə qoyduğum arada belə bir şey edeyim, salat kimi bir şey edeyim, perpetuinlə, dedim ki, belə bir bitki. Köyərti. Bunu əslində mən türklərdə, türklər semiz otu deyirlər. Onlar bunu belə bişməmiş halda qatıqla qarışdırıb istifadə edirlər. Amma bizdə bunu qaynadırlar, sonra istifadə edirlər. Məsələ qaynatmayacaq, mən də onlar kimi eləyəcəm. Sadəcə bəzi bu bərk hissələrini çıxardacaq, sadəcə yarpaqlarını elə bil ki qalacaq. Və qatıqla qarışdıracaq, tuz vuracaq. Əslində, sarımsaq da vurmaq olar, amma sarımsaq biz
Sarımsağı yani çox da yemir, gerken xoşlanmır deyə onu etməyəcəm. Bu hissələri bilmirəm, belə çiçək açıb, yəni çiçəklidir. Onları etmək olar mı bilmirəm. Məncə bizdə o bərk olduğu üçün qaynadır, amma mən hiç, yəni onları çıxarsam ehtiyac olmaz. Qatıqla da qarışdırıram. Duşdan çıxmışam, üzmə maska eləmişəm, birazdan yuyacağım, gözlərim qurusun. Bu dəfə sizə göstərmədim. O Skin Food'un maskasını istifadə elədim, o da çox qəşəng maskadır, poraları çox kiçildir, çox sevirəm bunu da. Orada da prisosu işləməyə qoymuşam, müəyyən bir hissə seçmişəm, ancaq o hissə nə eləyir? Bütün evi etmir yəni. Hazırlaşdıq, evdən çıxdıq. Gedirik yemək yeməyə, amma hara getdiyimizi özümüzdə bilmirik. Saçlarımı da bugün belə yığdım. Fərqli olsun dedim ve don giyindim. Sadiş, bəzənib oturmuşsan. Sən də plati giymişsən mama kimi. Mənim tipimi taxıb. Sabahınız xeyir. Bugün Sarışkanı gedirik üzgüçülük yazdırmağa saçın. Bu ay onun bağçası bitir. Yəni evde olacak. Evde de darıxır. Həm üzməyi de öyrənmək istəyir. Ona görə özü de ona görə üzgüçülük yazdırmaq istəyirik. İndi ora gedirik. Bugün İlkin də evdə olmuşkən gedək yazdıraq, gedək baxaq. Süleyman sarayına oradakı üzgüçülük yazdırmaq istəyirik. Bilmirik bugün üzə bilər, yoxsa yəni alınsa bugündən başlayardı. Bir də papaq yoxdur ona. Üzgüçülüyündə yəni lazım olur deyə papaq alırıq. Papaq almağa gedirik, onu alıb ondan sonra gedəcək ora. Sayıdır. Oturup gözləyir. Saat 2'ye yazılmışıq. İndi hələ 2'nin yarısı da oturup gözləyirik. İzləyəcək. Amma mən, bizi buraxmırlar ora baxmağa. Sadəcə belə monitordan izləyə bilərik. Sarışka üzür. Üzür deyəndə yəni ora tuta-tuta ora gedir, bura gedir. Hələ üzdüyü bir şey yoxdur. Bizdə valideynləri buraxmırlar. Ona görə oturmuşuq restoranda, burada televizordan izləyirik. O qədər də yaxşı görsənmir yəni. Heç bilmirik. Səhərdən də bir nəhər izləyirik. Bilmirik o Sarışkadır yoxsa yox. Salam. Son vaxtlar vlogun başını biraz buraxmışam. Hətta ondan sonra birbaşa digər günə keçmişəm. Biz o gün yəni videoda da göstərmişdim bir səsini. Yemək yeməyə gedirdik maşında. Elə həmin gün maşında gedərkən birdən maşında belə titrəməyə başladı, səs elədi. İlkin də maşını söndürdü. Geri maşını yəni yandırmaq istəyir, alınmır. Titrəyirdi, belə səs eləyirdi və yanmırdı. Bir də videoda şu maşın xarab oldu yəqin ki. Siz də İlkinə görə narahat etmir, çünki səhər də yemək yeməmişdi. Biz də yemək yeməyə gedirdik. Nəsirə düşdüyü maşından İlkin getdi o ətrafda usta axtarmağa. Biz də elə taksiyə mindik və şəhərə gəldik ki biz yiyək, İlkin də işini bitirdikdən sonra gələr. Sonra İlkin zəng qurdu ki mənim işim tez qutaracaq, gələcək. Getdik yemək yedik, o da gəldi. Sən demə problem oymuş ki benzini qutarıbmış. Yəni onun benzin göstəricisi xarab olub, ona görə bilməyib. Yəni orada göstərir ki benzin var, bilməyib benzini qutardığını və benzini qutarıb beləcə yolda qaldıq. Şükür ki başqa bir problem olmadı. Belə olsaydı uzun da çəkərdi. Sonda yəni vlog çəkmədim, yəni davam eləyə bilmədim. Ondan sonra da nəsə belə başını buraxmışam. Sadəcə üzgüçülüyə keçən dəfə aparanda, yazdıranda çəkdim. Yenə əslən biz 1-3-5-ə yazılmışdıq, amma indi günlərini dəyişmişik. Daha
gələn, yəni gələn aydan elə bil ki 2 4 6 gedəcəyik. 6-cı günlər erkən bizi aparsın daha asan olar deyə videolara baxırdım. Onda yəni yadıma düşdükcə indi demək istəyirəm. Üzgüçlükdə də mən dedim ki, bir uşağı izləyirəm, amma bilmirəm yəni sayışqadır yoxsa deyil. Amma doğrudan səhv uşağı izləyirəm, sayışqa deyilmiş. Sayışqa ümumiyyətlə basın bu kənarında deyilmiş, digər başındaymış. Mən də bilməmişəm. Deyirəm ki, sərsən belə elirdin, elirdin. Yox, mən eləmirdim. Sən demə sonradan mən bildim ki, o səninki başqa tərəfdəymiş. Valideynləri icazə vermirlər o baxsınlar. Mən də sadəcə elə ekrandan izləyə bilərsiniz, televizorlardan. Orada da yəni seçmək biraz çətin olur. Yəni hansı uşaqdır, görüntüsü o qədər də yaxşı deyil. Orada arada açıq baseyn də var, qapalı baseyn də var. Açıq, mən əslində açığa istəyərdim. Açıq daha maraqlı olardı, amma özü istəmədi. Çünki sadəcə günəşlə problemi var. Yəni günəş gözlərini çox yandırır, onun günəşi ona görə heç baxa bilmir. Deyir ki, orada gözümü, yəni günəş yandıracaq gözümü açıq baseyində, ona görə istəmədi. Bu ay hələ ki geçsin. Belə, bugündən amma artıq istəyirəm vloga başlayayım. Yəni, bəsdi başını belə buraxdım. Bugündən, yəni, davamlı olaraq çəkmək istəyirəm inşallah. Bugünkü işlərimdəki indi evləri yığışdıracaq. Uzun müddət sonra, yəni, özüm plisosuna elətdim. Yəni, həmişə robot eləyirdi. Bu dəfə özüm elədim. Amma silməyə həm üzgüçlüyə getdik deyə çatdırmadım. Bugün evləri siləcəm. Mən belə evdə bir kişim var. Sonra duşa girəcəm. Sonra dırnağa gedəcəm. Dırnaqlarımı düzəltdirməyə. Sarinkanı bağçadan götürməliyəm. Bugün bağçanın axırıncı günüdür. Bitir artıq bağça. Sonra isə idmanım var 5-də. İdmanın da vaxtı dəyişilib. Həmişə səhər gedirdim. İndi 5-də gedəcəm. Amma onun da vaxtını dəyişə bilsəm, başqa vaxtı dəyişmək istəyirəm. Çünki 5 biraz pis vaxtı, biraz probka vaxtı da düşür 6-da. Ona görə onu da dəyişmək istəyirəm vaxtını. Otaq-otaq edeyim ki, mənə rahat olsun. Buranı yəni prisoslamışdım, tozunu da almışdım, sadəcə indi siləcəm. Evlər sildim, bitirdim. Ayda bir dəfə yəni evə kömək etməyə, kömək üçün adam gəlir ki, pəncərləri silməyə, ki mən pəncərləri silə bilmirəm. Yəni əsasən balkonun pəncərləri. Onu eşitdim ki, sabah, yəni yazdı ki, sabah gələcək. Artıq evləri yığışdırmışdı. Yox, bir də dərindən təmizlənər, yaxşı olar. Pəncərlər də həqiqətən çox pis gündədir. Pəncərlər də silinər. Ona görə əslində hamamı da eləmək istəyirdim. Day onu saxladım. İndi güllərə su verib, sonra isə duşa girəcəm. Bütün dırnaqlarımı düzəltdirdim, evə gəldim, tələsdim. Ona görə güllərə də heç su verə bilmədim. Sadəcə duşdan çıxdım və mama gəldi, getdik. Dırnaqlarımı düzəltdirdim. Çox xoşuma gəldi, əsl yay rəngləri oldu. Bəyəndim. Belə rozu və aranjı rənglər. İdmana gəlmişdim, indi çıxıram. Salam.
yoxlamışam. Dünən sizə demişdim ki, evdə iş gedəcək. Ona görə dünən ancaq onunla məşğul olduq. Saat 6-ya qədər, 6-ya qədər haradasa. Ona görə yəni vloga dünən vloga isə bu gün davam edeyim dedim. Bu gün isə üzgüçlüyə gedib gəlmişik. Əslində biz 1-3-5 gedirdik, sizə dedik, yəni ki, günləri dəyişdik, 2-4-6-ya saldıq, amma yaxşı ki, salmışıq, çünki bugün heç kim yox idi, demək olar, əsas oğlanlar çox idi, qızlar tərəfdən 4 dənə qız var idi, amma biz başqa gün gedərkən çox olur, dəhşət çox olurdu adam. Bugün az idi, onu görə sayın kanalı yaxşı görə bildim, hətta çəkdim, düzdür, televizordan çəkdiyimə görə yaxşı alınmır, amma çalışdım ki, çəkim onu da. Yəni, uşaq az olduğuna görə müəllim də daha diqqət edirdi uşaqlara daha çox, ona görə yaxşı ki, dəyişmişik. Sizə gedirik İlkin gilə yemək yeməyə gedirik. Bir dənə sayışqan saçını qurutmaq çox dəhşət çətin olur. Yəqin ki, papağı yaxşı taxmıram ki, saçı sulanır. Onu da yəni, fenlə uzun müddət qurutmalı oluruq. Necəsən? Yorulmusan? Yorulmamışam. Amma xeyli üzdündə, yəni o baş bu baş özdə böyük basiyin idi. Yorulmalısan, ayaqların tərpədirdin çoxlu. Ayaqım yoruldu. Gəlmişik bulvara, gəzirik burada, hətta maşınlara mindik, Sayrışqa Elkin həmişə minir, mənə də deyilər, mən istəmirəm, bu dəfə nəyəsə mindik, özdə 2 kruq, Elkin çəkirdi məni, bizi Sayrışqa nəmə minmişdik, indi də qayıdırıq maşına. Hava səhər tutqunu idi, amma indi günəş çıxıb yandırır. Salona gəldim, qaşlarımı sərgiyə saldım. Oradan çıxanda gördüm, Elkingil giriblər kitab mağazini Alinoya. Orada indirim var idi, 20% idi deyəsən minimum. Kitablar aldım yenə. Evdəkini də oxumağa başlamışam. O biraz başqa cürdür, yəni daha çox özün inkişaf kitabları kimidir. Bunlar isə belə prosta oxumaq üçün aldım kitablar. İki kitab aldım. Biri bu Mark Levin'in kitabını aldım. Bunun kitablarını oxumuşam. Çox ağır kitablar olmur, yüngül kitablar olur. Yəni, insanı yormayan kitablar tipindədir. Bir dəfə bunu götürdüm. Amma heç bilmirəm mövzusu nədir. Bir də bu kitabı aldım, Ye Dueti. Bunun kinosuna baxmışam və çox sevirəm bu kinonu. Kitabını da götürdüm ki, kitabını da oxuyum. Həm kitab şkafımda da olsun. Bu ikisini aldım. Ümumiyyətlə, yəni kitab oxumağı çox sevirəm. Onun son vaxtlar az oxuyuram. Çünki mənim bəzi kitablar yoruq deyə, amma belə kitablar tapmışkən ona görə həm indirimdə idi, aldım. Sən nə aldın özünə? Askari. Keçən fədə bir şey almışdın, amma hələ deyəsən eləməmsən onu, hə? Biraz eləmişəm, iki. İndi də gedirik mama gilə. Yemək yiyəcəyik. Baxıram ki, yenə videonun sonunu gətirməmişəm. Çünki bu videonun biraz uzun müddətə çəkmişəm. Yəni, 1-2-3 günü deyil, bir neçə günü əhatə edir deyə bilməmişəm. Yəni, uzunluğu nə qədər olacaq deyə. Yəni ki, düşünmüşəm, davam eləyərəm. Amma davam etməmişəm. Ona görə də bu videonu artıq yekunlaşdırmaq istəyirəm. Bura qədər gəlib izləyib çatmışsınızsa, hər bizə təşəkkür edirəm. Videolarımı bəyənirsinizsə, like etməyi, şərhlər yazmağı, məni Instagramdan da izləməyi unutmayın. Digər videolarda görüşənədək sizləri sevirəm. Özünüzə yaxşı baxın. Hələlik!